Bir neçə gün öncə bütün ölkə mediasının demək əsas müzakirə mövzusu olan sizinlə müğənni Manap Ağayev arasında olan məsələ oldu. İstərdik əslində məsələnin kökündən başlayaq. Nə baş verdi əslində sizin aranızda? Çox sağ ol qardaşım. Demək, mən sosial şəbəkələrdə bilirsiniz ki, aktivəm, fəalam. Saytlardan, televiziyalardan oxudum, gördüm ki, Mətanat Əsədovanın bir məclisi olub, orada bir şəhid ailəsi olub bir nəfər. Bunu video çəkib, icazəsiz şəkildə paylaşıb edib. O da böyük renesansa səbəb olmuşdu, böyük yəni partlayış eləmişdi. Mən də o xəbəri görəndən sonra, o xəbəri mən də sonradan eşitdim ki, Manah müəllim Minival Info yazmışdı ki, Manah müəllim güyə həmin o şəhid ailəsi mətanətin qarşısına diz çökdürüb. Bu da necə olub? Demək, televiziyaların birinə, Xəzər televiziyasına, misal üçün açıq aşağı deyəm, Tolikin verilişinə zəng eləyib Manah müəllim, Mətanət xanım da oradaydı, hadisədən 1-2 gün sonra. Orada Manah müəllim deyir ki, bəli, Mətanətdən soruşun ki, mən həmən o Mətanət çəkən adamı neyin edəm? Onu dizin atdı Mətanətin qarşısına yerə. Mən də biləndə ki, bu şəhid ailəsidir. Bir vətənin sevən, millətin sevən bir insan kimi, yəni özümü saxlaya bilmədim. Gecə saat 2 idi, kiradələrində belə bayram ərəfəsi idi. Status paylaşdım. O da saytlarda xəbər elədilər, verdilər. Xəbər şəklində onu xəbər kimi götürdülər, verdilər. Bu məsələ belə deyək, iki hissəyə bölündü. İlk hissə insanlar, jurnalistlər və vətəndaşlar, belə deyək, sosial şəbəkə istifadəçiləri bildirdi ki, belə də yazmışlar ki, Miri çox cəsarətli bir addım atdı. Manafa artıq kimsə cavab verməli idi. Belə deyək, bu mövzuda yazırdılar. Amma ikinci artıq siz barışandan sonra, video yayılandan sonra hər kəs yazırdı ki, Manaf Mirini sındırdı, ona üzr istətdirdi. Əslində burada nə baş vermişdi? Siz həqiqətən mi sizə hər hansı bir təzyiq, bir fiziki təzyiq olmuşdu? Əslində mən qardaşım, bu söhbət çoxdandan bağlanıb çıxıb gedib. Sadəcə olaraq sizə bayaq dedim, hörmətim olduğundan gəldim bura. Mən söhbətə heç qarışmaq istəmirdim. Sadəcə olaraq bilirsiniz necədir? Biz hamımız Azərbaycan millətiyik. Biz hamımız eyni yəni millətdənik, eyni dildə danışırıq. Bizim bir dənə düşmənimiz var, o da erməni. Manafdan mənə, məndən də Manafa düşmən olmaz. Hamının arasında, qardaşla qardaşın arasında söz söhbət olur, falan olur. Mən orada mənə ki, kimlər deyirdi hakim, Manafa yəni, belə cavab verdi, falan cavab verdi. Onlar özləri qalmışlar belə, qorxurdular cavab vermək, amma məni qızışdırdılar ki, daha cəmən Manafla məni qızışdırdılar ki, daha cəmən üz-üzə gəlim ona, vuruşum ona, amma mən jurnalistəyəm, Manafdakı sənət adamdır. Bizim ortaq, mən televiziyalara, radiolara, ondan sonra saytlara bir çox aslamam oldu bu barədə. Bizim ortaq dostumuz var, mənim kirvəm var. O Manafın da dostuyum, mən bilmirdim əslində onu. Mənə o xəbəri mənə görəndən sonra, mən də bilirdim ki, Manaf müəllim də o xəbərdən sonra mənə açıqlama vermişdi ki, o şəhid ailəsi Manaf müəllimin dostu olub, əvvəldən tanıyıram. O şəhid ailəsi onu dostuymuş deyənə, şəhid ailəsi özü ağız açıb Manaf müəllimə ki, Manaf müəllim, bəs məni xahiş edirəm də, düz eləməmişəm də, məni mətanətlə barışdır. Mən adam şikayət eləməsin, adam da haqqı hüququdur. Həqiqətən, mən mətanətli də qanunsuz çəkən adama pis baxırdım. Çünki bu insanatlığa, kişiliyə, mənliyə, azərbaycanlığa yaraşmayan bir ikidir. Kimsə gizlini çəkəsən, paylaşasan. Bir sual verim, siz bildirmişsiniz ki, Manaf Ağayev şəhid anasını diz çökdürüb. Belə bir fikir səsləndirmişsiniz. Deyə bilər misiniz ki, yəni, o şəhid anası kimdir? Və bu dediniz nə dərəcədə doğrudur? Mən bildirməmişəm onu ki, mən deməmişəm, Manaf şəhid ailəsi. Manaf özü Xəzər televiziyasından zəng eləyib Tolikin verilişinə, deyir ki, mən o mətanətin videosu çəkən adamı diz çökdürmüşəm. Sonra isə, həmən bu hadisədən sonra mən xəbər tutdum, bir araşdırma elədim, jurnalist araşdım. Gördüm ki, bu adam şəhid ailəsidir. Onu bir çox saytlar da yazmışdı. Və şəhid ailəsi olduğundan yəni, mən belə başa düşdünüz ki, bəli. Şəhid anasını diz çökdürür. Bəli, yəni bu həqiqətə şəhid ailəsidir. Amma onlar özləri Manafa zəni. Manafın da özündə səhv olub. Manaf Ağayev durub, misal üçün televiziya açıqlama verir ki, onun mətanət çəkən adamı mən diz çökdürmüşəm. Yəni onu hamımız bilirik. Və bir son sualımız, sizin nə vadar etdi Manaf Ağayevdən üzr istəmək mi deyim, barışıq elan etmək mi deyim və ya bu təklif sizdən mi gəldi, yoxsa ondan mı və nə səbəb oldu buna? Mənim qardaşım, əvvəldən mən Manaf Ağayevə böyük bir sənətçi kimi böyük hörmətim oldu. Yəni, həmişə qulaq asmışım. Özü də keyfiyyəsiz adam döyür. O, bəzi ortalıqda gəzən yüngül-dingil müğənnilərdən döyür. Dodağın şişirdən qaşı. Mən ona açıqlama vermişəm, bunu barədə kifayət qədər.
Manafı əvvəldən hörmət. Sadəcə olaraq manafıda o statusda da göstərdim ki, torpağını işğalda olan adam əsasən də bu hərəkəti eləməz. Manafdan incidiyimə görə aqressiya yarandı məndə. Mən manafdan o statusu paylaşdım. Şəxsi düşmənçilik kimi yox. Və manafı məndən üzr istətməyi, yenə də deyirəm, mənim bizim ortaq dostlarımız çıxdı. Biz görüşdük, danışdıq, dedi ki, manafla səni barışdırım. Dedim, mən o sosial şəbəkədə izləyirdim ki, manafa necə söhüşlər. Yəni, pis söhüşləri də ağızlarına gələni yazdılar. Bu cəmiyyət bilirsiniz də, yəni, var savadlı qrup, var orta qrup, var da ya savadsız, sırf savadsız da elə ora sosial şəbəkəyə girir, ancaq təşəkkür edirəm, sağ ol. Təşəkkür edirəm, sağ ol. Başqa işini yazmırlar. Orada yəni onların işi gücü deyil. Yəni onlara elə o söyüş təqdir yazan insanlar, yəni avara insanlar adlanır da, cəmiyyətdə heç bir yeri olmayanlar. Mən də qardaş, manafla ortaq dostluğumuz çıxandan sonra mən də gördüm manaf pis vəziyyətdədir. Mən özüm manaf müəllimə təklif elədim. Mənə də vallahi billahi heç bir təzyiq, heç bir təpki olmayıb. Mən özüm təklif elədim ki, manaf müəllim, gəl, mən orada çıxacağam. Bir dənə canlı yayım eləyək, ya da ki, rolik kimi çəkək, paylaşaq. Sənin söhbətdən cəmaat səndən əl çəksin də, yəni ki, səni söylürlər, sən gözdən düşürsən, aləm qarşı birbirinə. Yəni, mən özüm ona təklif edirəm, mənə heç bir təpki, heç bir plan olmayıb. Olsa belə Azərbaycanın qanunu var, mən harasa müraciət eləyərdim, harasa, yəni, jurnalistəm, mən ən azından vətəndaşım, mən öz hüquqlarımı müdafiə eləyərdim. Mən hansı devirdə yaşayırıq ki, kimsə kiməsə, yəni, belə təpki eləsən. Çox sağ ol. Sağ ol.